Qrafon onlayndır. Həftə ərzində mobil dünyada elə xəbərlər baş verib ki, birini oxuyub keçmək olmur. Bir tərəfdən iPhone Ultra-nın qatlanan iPhone-un çıxolları internetdə görsənib, digər tərəfdən iPhone 20-nin tam çərçivəsiz ekranı olması barəsində söz-söhbətlər gəzir. Samsung isə bu dəfə hər kəsi çaşdırdı. Bu dəfə söhbət qatlanan smartfondan getmir. Dartıla bilən ekranlı və hərəkətli kameralara malik olan bir smartfon patentindən gedir. Galaxy S27 Pro haqqında elə bir infosızıntı gəldi ki, Galaxy S27 Ultra ilə tamam fərqli bir smartfon olduğunu göstərdi. Bir də ən əsası, bütün Samsungistləri, Samsung fanatlarını düşündürən sual. One UI 9 hansı Galaxy smartfonlarına gələcək? Siyahı çox böyükdür. Bunu isə mən videonun sonunda deyəcəm. Odur ki, videonun sonuna kimi izləyin. Hər birinizə xoş izləmələr. Yeyib içməyə yanınızda nəysə varsa, mən başladım. İlk xəbərdən başlayayım. iPhone Ultra, qatlanan iPhone-un çıxollarının dizaynı internetdə göründü. Qatlanan iPhone-lar üçün ilk çıxollar internetdə peyda olub. Device'in dizaynı demək olar ki, açıqlanıb. Aksesuarlar, ikili kamera, maqnitlər və gələcək iPhone Ultra-nın son ölçülərinə işarə edir. Apple'ın iPhone Smart'dan qatlanan smartfonları üçün ilk qoruyucu çıxollarının kabralarının şəkilləri internetdə üzə çıxıb. Bu cür sızmalar adətən rəsmi təqdimatdan əvvəl görünür və tez-tez aksesuarların istehsalçıları tərəfindən satışa hazırlıq üçün istifadə edilən kat təsvirlərə əsaslanır. Bu maketlərə əsasən iPhone Ultra ikili arxa kameralara və nazik çərçivəli minimalistik dizayna malik olacaq. Arxa paneldə massiv maqnit sistemləri üçün dairəvi blok da görünür və korpusun dizaynı qatlanma mexanizminə görə iki segmentdən ibarətdir. Xüsusilə qeyd olunur ki, korpus N52 maqnitləri ilə təchiz olunur. Lakin bu smartfonun özündə daxili maksivlərin mövcudluğunu təsdiqlənmir. Maqnitlər zaryadka deviceları və tutacaqlarla uyğunluq üçün aksesuarların bir hissəsi ola bilər. Dizaynda həmçinin gücləndirilmiş çərçivələr var. Kamera blokunun qalınlığı təxminən 1,5 mm, ekran qoruyucusunun qalınlığı isə təxminən 1 mm-dir. Kamera kəsiyinin özü telefoto linza olmadan göstərilən ilkin sensor dizaynıdır. Eləcə də yan tərəfdə quraşdırılmış kamera kontrol düyməsinin mövcudluğunu təsdiqləyir. Insider'ın fikrincə iPhone Ultra 5,5 inçlik xarici ekran, 7,8 inçlik daxili ekrana, qatlanlıqda təxminən 9,5 mm, açıldıqda isə 4,5 mm qalınlığında olacaq. A20 Pro çipinə 12 GB RAM və $2000 başlayan qiymətə malik ola bilər. iPhone 20-nin ekranı tam çərçivəsiz olacaq. Bax, bu xəbər daha maraqlıdır. Apple'ın 20 illik yubiley üçün hazırladığı iPhone 20-nin ekranı tam çərçivəsiz olacaq. Apple'ın 20 illik yubileyə hazırladığı iPhone-un renderləri artıq internetdə yayılıb. Görünən isə odur ki, bu Apple şirkətinin yaratdığı smartfonlar içərisində ən idealı, tam fərqlisi olacaq. Buraxılışa təxminən 1 ildən çox vaxt qalıb. Lakin insiderlər artıq Apple'ın il dönümü üçün köklü bir yenidən dizayndan danışır. İddia edilən iPhone 20-nin ilk renderləri internetdə peyda olub. Bu device iPhone ondan bəri Apple smartfonları üçün ən böyük dizayn yenilənməsi ola bilər. FBT YouTube kanalından sızdıran John Prosser'ın sözlərinə görə şirkət 4 tərəfi şüşəli və demək olar ki, çərçivəsiz dizaynlı tam əyri korpusu sınaqdan keçirir. Fiziki düymələrin və dinamik islandın ləğv edilməsi gözlənilir. Konseptin əsas xüsusiyyətlərini Apple'ın Samsungla əməkdaşlığa hazırlığından iddia edilən 4 tərəfi əyri OLED displeyin olduğu deyilir. Ekran korpusun yan kənarlarına mükəmməl şəkildə uyğunlaşaraq tək bir şüşə blok effekti yaradır. Şayiələrə görə ön kamera və Face ID tamamilə ekran altında gizlədiləcək və yan düymələr sensor panellərlə əvəz olunacaq. Daxilində isə smartfon yeni 2 nanometrlik A21 prosesoru, təkmilləşdirilmiş HDR-a malik 200 megapiksellik əsas kamera və silikon karbon texnologiyasından istifadə edən batareya ilə təchiz olunacağı deyilir. Apple şirkətin artıq əyri ekran kənarlarında parlaqlığın düşməsi və ekran altında Face ID ilə bağlı keyfiyyət problemləri kimi texniki çətinliklərlə üzləşdiyini bildirir. Təsdiqlənərsə, iPhone 20 Apple şirkətinin ilk smartfonunun 20-ci il dönümü üçün xatirə modeli olacaq və şirkətin 2017-ci ildə iPhone 10-u təqdim etdikdə istifadə etdiyi strategiyanı təkrarlayacaq. Samsung, sən nə edirsən? İndi qatlanan yox, dartıla bilən ekranlı smartfonun haqqında düşünürsən? Bax, bu çox maraqlıdır. Samsung hamını təcrübələndirən bir patentlə gündəmdədir. Bu dəfə söhbət qatlanan yox, dartıla bilən və hərəkətli kamera blokuna malik smartfon patentindən gedir. Samsung, sən nə edirsən? Yeni konsepsiya kompakt korpus, genişləndirilən ekran və dinamik kamera modullarını birləşdirir. Cənubi Koreya brendi Samsung sürüşmə ekranı və hərəkətli kamera modulu sayəsində form faktoru dəyişdirə bilən qatlanan ekrana malik qeyri-adi smartfon üçün yeni patent alıb. Təqdim edilən patentə görə device korpusun içərisində gizlədilmiş və lazım olduqda genişləndirilən ekrandan istifadə edir. Kompakt vəziyyətdə smartfon Samsung Galaxy S26 Ultra kimi klassik flaqmana bənzəyir. Lakin tam açıqlıqda formatı Galaxy Z Fold 7 seriyasının qatlanan modeli
modellərinə daha yaxın olur. Ən qeyri-adi xüsusiyyətlərdən biri genişlənən ekranla birlikdə hərəkət edən arxa kamera moduludur. Bunun üçün korpusda xüsusi bir kəsik var və dizayn özü device'ın çevrilməsi zamanı ekranın, antenlərin və kamera mövqeyini izləyən sensor sistemi əhatə edir. Patent həmçinin daxili komponentlərin korpusun dəyişən ölçülərinə uyğunlaşdırmaq mexanizmini təsvir edir. Bu, ekran açıldıqda rabitə, kameralar və digər aparat komponentlərinin sabit işləməsi üçün lazım ola bilər. Samsung əvvəl qatılan OLED ekranların patentlərini və eyni zamanda qatılan açıla bilən patentləşdirilmiş device'ları nümayiş etdirib. Bu konsepsiyanın kommersiya məhsuluna çevrilib-çevrilməməsi bəlli deyil, lakin şirkət açıq şəkildə yeni mobil device'ların formatlarını fəal şəkildə araşdırmaqda davam edir. İşimiz, dostlarımız, əyləncəmiz, ümumiyyətlə hər şey internetlə bağlıdır. Amma internet zəif olanda hər şey dayanır. Məhz buna görə mən Start Telekom internet provayderini seçmişəm. Start Telekom stabil, güvənli və yüksək sürətli internet provayderi. İstəyir video izlə, istəyir sosial şəbəkələrdə ol, istəyir oyunlar oyna. Hər bir zaman Start Telekom yanındadır. Güclü, stabil və sürətli internet rahatlıq deyil, artıq ehtiyacdır. Start Telekom, dost kimi dost, internet provayderi. Galaxy S27 Pro haqqında yeni infosıntılar ortaya çıxdı. Əvvəllər deyilirdi ki, Galaxy S27 Pro, Galaxy S27 Ultra'nın kiçik bir versiyası olacaq. Amma bu məlumat tamamilə fikirləri dəyişdi. Bu kompakt korpusda ən yüksək səviyyəli Galaxy S27 Ultra'nın 100% replikasiyası deyil. Etibarlı insider IC Universe-ə görə Galaxy S27 Pro və Galaxy S27 Ultra həqiqətən də eyni əsas sensora və panoramik modula malik olacaq. Üstəlik 2027-ci ildə Samsung nəhayət ki, bu sensorları təkmilləşdirəcək. Kameralar tamamilə yenidir. Telefoto linzaya gəldikdə isə Galaxy S27 Pro və Galaxy S27 Ultra fərqli sensorlara sahib olacaq. Sensorlar tam tədqiqləşdirilməyib. Nə Ultra, nə də Pro 4-cü sensora malik olmayacaq. Hər iki smartfonda üçlü arxa kamera var. Əvvəllər bildirilirdi ki, Galaxy S27 Pro, Galaxy S27 Ultra'ya bənzər dizayna malik olacaq və kamera sensorları üfüqi zolaq şəklində yerləşdiriləcək. Flaqman stylus dəstəyi ilə 6.9 inçlik ekrana sahib olacaq. Pro versiya 6.47 inçlik panelə sahib olacaq və S Pen-i dəstəkləməyəcək. İndi isə gəldik bu videonun ən maraqlı xəbərinə. Samsungistlər hazır olun. Samsung sevərlər, Samsung fanatları öyrənmək istəyir ki, One UI 9 hansı Galaxy smartfonlarına gələcək. Səbirli olun, siyahı kifayət qədər böyükdür və mən bu siyahını indi təqdim edirəm. Galaxy S26 üçün One UI 9 beta testi artıq başlayıb və indi növbəti əsas yeniləmələri alacaq bütün Samsung device'larının ilkin siyahısı dərc edilib. Samsung Android 17 əsaslı One UI 9-un təqdimatına fəal şəkildə hazırlaşır. One UI 8.5-in stabil yayımı bu yaxınlarda başlasa da, One UI 9-un beta versiyası artıq Galaxy S26 seriyası üçün mövcuddur. İndi yeni yeniləmənin alınması planlaşdırılan Galaxy device'larının ilkin siyahısı dərc edilib. Flaqmanların siyahısına FE versiyası və S25 Edge daxil olmaqla Galaxy S23, S24 və S25 seriyaları daxildir. Yeniləməni alacaq qatlanan device'lar Galaxy Z Fold 5, Z Fold 6, Z Fold 7, Z Flip 5, Z Flip 6 və Z Flip 7, eləcə də Galaxy Z 3 Fold və Fold Special Edition daxildir. Samsung həmçinin Galaxy A54, A55, A56, A34, A35, A36 və hətta aşağı büdcəli A15, A16 və A17 daxil olmaqla çoxlu sayda orta səviyyəli device'ları üçün One UI 9-u hazırlayır. Yeniləmə həmçinin FE versiyaları daxil olmaqla Galaxy Tab S9, Tab S10, Tab S11 seriyalı planşetlərə, eləcə də möhkəm Galaxy Xcover 7 və Galaxy Tab Active 5 device'larına da təsir edəcək. Mənbələrə görə One UI 9-un stabil buraxılışı 2026-cı ilin 3-cü rübündə gözlənilir və sistem ilk dəfə iyul ayında Samsung Galaxy Z Fold 8 və Z Flip 8 ilə təqdim olunacaq. Samsung hələ ki uyğun device'ların son siyahısını rəsmi olaraq açıqlamayıb, lakin bu şirkətin hazırki yeniləmə dəstək siyasətinə əsaslanır və təqdimat vaxtına qədər əhəmiyyətli dərəcədə dəyişməsi ehtimalı azdır. Bugünkü videoda mənim marağımı çəkən əlbəttə ki, iPhone Ultra'nın çuxollarının, kabrolarının yayılmasıdır. Çünki bu xəbər artıq ola bilsin mərhələsindən çıxıb, artıq bu real bir device'dır mərhələsinə keçir. Sizə bir sualım var. Bu videonun ən maraqlı xəbəri sizin üçün hansı oldu? Bu barədə mütləq kommentlərdə yazın. Video xoşunuza gəldisə, əlbəttə ki, bizim işimizi mütləq layqlarınızla dəyərləndirin. Kanala abunə olun ki, texnoloji xəbərləri hamıdan birinci siz biləsiniz. Kanalımızda daha çox maraqlı, maarifləndirici videolar var. Siz bu videolara baxmaqda, videoları layk edib komment yazmaqda və ən əsası kanala abunə olmaqda davam edirsiniz. Mən isə YouTube'da olduğumuz üçün sizinlə sağollaşmıram. Grafon eğlendirir. Grafon abonenizi gözləyir.
komment yazdın süper. Grafon koşup gel. Grafon